birinci xanımımız Mehriban xanım Əliyevə bağçanın açılışını etdi. Biz də bu yaxınlarda idik. Mənim həyat yoldaşım Süleymanov Qüvvətəli Hacıbabaoğlu 21 oktyabr 2013-cü ildə keçmiş MT-nin sağ qolu sayılan Akula Akif Mustafayevin əli ilə Afina MMC tikinti şirkətinin təsisçiləri Lətifə Hüseynova, Qurban Mahmudov və Nail Şahverdi Muariz Məmmədov tərəfində Akula Akif Mustafayevlə birləşərək saxta sənədlər və saxta ittihamlarla yoldaşımı həbs ediblər. Yoldaşım iş adamı olub, uzun müddət tikinti sektorunda işləyib, axırıncı iş yeri Afina MMC olub və orada da onlar tərəfindən şərlənərək həbs olmaq. Ondan sonra mənim qara günlərim başlanıb. Demək olar ki, onlar tərəfində təzyiqlərə, təhdidlərə məruz qalmışam. Neçə dəfələrlə məni ölümlə təhdid ediblər, neçə dəfələrlə döyüblər. Hal-hazırda bu döymə işləri davam edir. Ayın 20-si Ali Məhkəmənin qərarı Yasama İcra Şöbəsinin əli ilə Afina MMC-də olan əmlak firma yerləşdirildi. Ayın 20-si yenidən mənzilimə girəndə onlar tərəfindən döyüldüm və bütün bədənim qançırdı. Göz qəfəsimin əzilməsi və biz bir yerdə Elmdar İsmayılovdan idik. Elmdar İsmayılov mənim bacımın oğludur, yaxın qohumdur mənə. Ona da zərbələri indirdilər, döydülər, qana boyadılar. Hara gedirik, bizə köməklik eləmirlər. Cənab Prezidentə ayın 6-cı ayın Fuad Ələsgərovun qəbulunda olanda öz qanımla məcbur olub Cənab Prezidentə məktub yazdım. Xahiş elədim Cənab Prezidentə qanımla yazdığım məktub çatdırılsın. Qısası belə idi məzmunu. Yenə də təqdim eləyə bilərəm. Cənab Prezident yoldaşımı saxta sənədlə, saxta ittihamlarla həbs ediblər və xahiş edirəm məni qəbul edin, kömək edin. Mehriban xanım, sizdən də eyni zamanda xahiş edirəm. Bizi, mən Elm Süleymanova Sevda və Elmdar İsmayılovu qəbul edəsiniz və bizə kömək edəsiniz. Elmdar İsmayılov da döyülüb, eyni zamanda o da MT-nin qurbanlarındandır. Atası da İsmayılov Məhərrəm, o da MT-nin qurbanları. Onlar ikisi də MT-nin qurbanlarıdır. Qartal məhkul qrupunun uşaqları, onları maşınla, atasının maşınını vurublar, əziblər. Onları məhv edirlər, amma cinayət işi onlara açılıb. Hər ikimiz MT-nin qurbanları. Xahiş edirik, bizi qəbul edin, kömək edin. Bu gün biz Sevda xanım da Süleymanova, mən Elmdar İsmayılov. Bugün Qərənfil adına bağçanın açılışında xanımımız, birinci xanımımız Mehriban xanım Əliyevə iştirak edirik. Qaydın baş, mən Süleymanova Sevda, Fətəli qızı, Elmdar İsmayılov, Məhrəm oğlu. Bu hissədə xanım Mehriban xanım Əliyevlə görüşmək istədik. Elə bu hissədə, elə gələndə. Mən özümü kartecin qabağına atmaq istədim, polislər məni tutdular. Xanım Mehriban xanım özü də bunu gördü. Və ona görə atmaq istəyirdim ki, mənim əlimdə 6-cı ay öz qanunla yazdığım məktubu, prezidentə yazdığım məktubu xanımıza təqdim eləmək istəyirdim. Ərim şərlənib tutulub, qeyri-qanuni iş adamı olub, Elmdar İsmayılov özü... Hər ikimiz də MT-nin qurbanıyıq, ailələrimiz də MT-nin qurbanlarıyıq. Elmdar İsmayılovun atası. Mənim də atam Milli Təhlükəsizlik Nazirliyinin özüm, Milli Təhlükəsizlik Nazirliyinin başçısı təyinatları idarəsinin şərlənmişik. Barələrində cinayət işi açılıb, baxmayaraq ki, maşınla onlar vurulub, amma qulaq haqqında cinayət. Söylən, biz olmuşuq. Mənim yoldaşım da iş adamı olub, illərlə ikinci sektorunda çalışır, millərlə insanlara kömək edir. Afina MMC-nin təsisçiləri Lətifə Hüseynova, Nail Şahverdiyev, Qurban Mahmudov, Apellyasiya 16 şöbənin rəisi Qurban Mahmudov həm də qonşumdur. Mübariz Məmmədov Moskvada tikintidə işləyir. Yoldaşımı axırıncı dəfə Afina MMC tikinti şirkətinin binasına hazırlayıb tikib qutarıb və onu şərləyərək Akula Akif Mustafayev MT-nin sağ qolu, Elmdar Mahmudovun sağ qolu var. Akula Akif Mustafayev şərləyərək 21 oktyabr 2013-də Mən 6-cı ayda mən ona, yəni cənab prezidentimizə öz qanunla məktub yazdım, ovcuma tökərək, buralarımı kəsərək ovcuma tökərək məktub yazdım və məktubu xahiş elədim Fuad Ələsgərov da və onun köməkçiləri cənab prezidentim çatmasınlar. Bugün də mən verə bilmədim. Deməli xanım, Mehriban xanım Əliyeva burdan keçəndə polis bizə
Törətdi verə bil, məktubu verə bilmədik. Amma bayaq bizimlə görüşdülər polis maşınında 90 AP 591 nömrəli polis maşını ilə. Onlar bizə bildirdilər ki, bu haqda cənab prezidentə bir nömrəli xanımız Mehriban xanım Əliyevaya və prezident aparatına məlumat verəcəklər. Bizə oradan tapşırıq verirlər ki, bizim haqqımızda məlumat əldə olunsun, əl telefonlarımız götürülsə, biz çağırılacaq. Biz çağırılacaq. Mehriban xanım, sizdən, cənab prezident, sizdən xahiş edirəm, mənə köməklik olunsun, Elmdar İsmail və atasına. Bizi qəbul edin, xahiş edin. Biz Respublikada görüşmədiyimiz məmur qalmıyor. Hətta Fuad Ələsgərovun özündən 2 ildən sonra öz evinin qabağında görüşmüşük. Biz məcburuq ona, cənab prezident. Mehriban xanım Əliyevə, bizim gümanımız ancaq sizlərədir. Allahdan diləyirik və sizdən diləyirik ki, bizi qəbul edin və bizə yardım edin. Mənim şəxsən ailəm paramparçada, hər gün məni döyürlər. Afiliyyə MMC-də indi Ali Məhkəmənin qərarı ilə icra, Yasamadan icra şöbəsinə əmlakıma yerləşdirilmişəm. Afiliyyə MMC-nin təsirciləri tərəfindən hər gün döyülürəm, hər gün. Bax, indi elə qurumda idik, biraz bundan qabaq çəkdiyim şəkillər, videoqa necə məni döyüblər, necə qanımız axır təqdim eləmişim. Amma heç bir yerdə, heç bir yerdə araşdırılmaq və bir əməl eləmirlər ki, bunun qabağı alınsın. Ümidvar, bizi səsimizə işlərsiniz, bizi qəbul edirsiniz. Bizi qəbul edir, bizə kömək edirsiniz. Amma sizin əməkdaşlar, mühafizəçiləriniz bizi gördü maşında, yan keçəndə. İnşallah bizi qəbul edirsiniz. Qəbul edirsiniz və bizə kömək edirsiniz. Təşəkkür edirik, qabaqcadan sizlərə. Mən Süleymanova Sevda tanıyırsa, Elmdar İsmailovdur. Dünən Məsini rayonunda Qızıltaş restoranının yanında qərənfil uşaq baxçasının açılışı oldu. Orada xanım iştirak elədi. Xanım oradan açılışdan qayıdanda biz onu parkın içində əl elədik və onun, mən özünü onun qabağına atmaq istədim. Elmdar İsmailovda mənə elədi. Həmin bu videoları yığın. Onları işıqlandırın, yayınlayın ki, yəni onlar bizə dedilər ki, prezident aparatına məruzə olunacaq. Polis maşını sonradan gəldi, bizdən maraqlandı, danalarımızı götürdü, biz qorxuruq ayrı cürə məruzə ilə. Bunları yayın ki, yəni biz sözümüz yuxarılara çatsın. Çox sağ olun, xahiş edirik.